Türkiye Milli Müdafiye Nazirliği tərəfindən Azərbaycan Fövqəladı Hallar Nazirliyinə 10 xüsusi təlim keçmiş mina axtaran it təmənnasız olaraq hədiyyə edilib. İtlərin ölkəmizə gətirilməsi həmçinin müvafiq sahədə bilik və bacarıqların artırılması məqsədi ilə Nazirliyin xüsusi riski xilas etmə xidmətinin kinoloji taborunun 10 nəfərdən ibarət təlimatçı kinoloq qrupu hazırda qardaş ölkədə təlim kurslarında iştirak edir. Belə ki, 8 mart 2021-ci il tarixində başlanmış təlim kursları Türkiye Respublikası Milli Müdafiye Nazirliği Baş Qərargahının Bakı Silahlı Qüvvələr Ateşçiliyinin təşkilatçılığı ilə Bursa şəhərində keçirilir. Kurslarda əməkdaşlar Azərbaycan Fövqəladə Hallar Nazirliyinə hədiyyə edilmiş itlərlə minaların axtarışı və ərazilərin minalardan təmizlənməsi üzrə təlimlər keçirlər. Kinoloqlar təlim kursunu tezliklə başa vurub itlərlə bərabər ölkəmizə dönərək işğaldan azad olunmuş ərazilərimizdə mina təmizləmə əməliyyatlarına cəlb olunacaqlar.